Milli Məclisin deputatı Rafael Cəbrayılovun dələduzluq yolu ilə əldə etdiyi sərvəti Türkiyə daşıdığı bildirilir. Yeni Çağ az xəbər verir ki, adı müxtəlif dələduzluq əməllərində hallanan deputat Rafael Cəbrayılovun mandatdan məhrum edilməsi artıq qaçılmaz zərurətə çevrilib. Deputat Rafael Cəbrayılovun dələduzluğu ilə üzləşərək külli miqdarda maddi zərəri uğramış iş adamları milliyyət vəkilinin onlara vurduğu ziyanı hələ də ödətdirə bilməyiblər. İş adamlarından fırıldaqla mənimsədiyi iri həcmli vəsaiti geri qaytarmaqdan müxtəlif bəhanələrlə yayınan Cəbrayılov bununla zərər çəkmişlərin canını boğazına yığıb. Onlar deputatın məlum dələduzluğu ilə bağlı parlament rəhbərliyinə müraciət etsələr də, bu addım problemin həllinə təsir göstərməyib. Cəbrayılov iş adamlarından alaraq mənimsədiyi pulları niyə qaytarmır? Doğrudanmı o maddi baxımdan bu qədər ağır vəziyyətə düşüb? Qətiyyən, deputatın özünə və qardaşına məxsus biznes şəbəkəsi fəaliyyətdədir və yəqin ki, gəlirləri stabildir. Ancaq əldə olunan məlumata görə, Cəbrayılov Azərbaycandakı sərvətini qardaşının vasitəsilə Türkiyə, konkret İstanbula daşıyaraq burada özünü miskin görkəmdə göstərməyə çalışır. Yəqin belə bir obraza girməklə onun dələduzluğunun qurbanı olmuş iş adamlarının bir gün öz şikayətlərindən vaz keçəcəklərini ümid edir. Təbii ki, necə seçilməsindən asılı olmayaraq, millət vəkili statusunu daşıyan şəxsin adının dələduzluq əməlində hallanması dövlətin hakimiyyət bölgüsündə öndə gələn ali qanunvericilik orqanının nüfuzuna ciddi zərbə vurur. Ancaq görünən budur ki, iş adamlarına vurduğu zərəri qarşılamaq niyyətində olmayan Cəbrayılov üçün əsas olan dövlətin nüfuzu yox, şəxsi maraqlarıdır. Əks halda o, adının, soyadının dələduzluq sinoniminə çevrilməsinə razı olmazdı. Xatırladaq ki, deputatın fırıldaq toruna düşən iş adamları Cəbrayılovun deputat mandatından məhrum edilməsi, toxunulmazlığının götürülməsi və barəsində qanun çərçivəsində ölçü götürülməsinə çağırış etmişlər. Həqiqətən də yerinə düşən təşəbbüsdür. Bu mənada sabiq həmkarı müxtəlif irmiqyası dələduzluq əməllərinə görə uzun müddətə azadlıqdan məhrum edilmiş keçmiş deputat Dünyamin Xəllovun aqibəti Cəbrayılov üçün də nümunə seçilə bilər. Mövzuya qayıdacağıq.